Mən o adamların sözünü deyirəm. O 75 manata dolanmaq məcburiyyətində qalan insanların sözünü deyirəm. Onlar üçün mübarizə aparıram. Amma çox təəssüf ki, insanları bəzən elə həddə əzirlər ki, onlar öz xeyirxahları ilə zülümkarlarını səhv salırlar. Bu adamlara çox da əsəbləşməyin və diqqətinizi onlara yönəltməyin. Siz onlara diqqətinizi artırdıqca onların təxribatına kömək eləmiş olursunuz. Onların məqsədi var ki, bizim diqqətimizi özlərinə cəlb eləsinlər ki, biz bu hökuməti az ifşə eləyək, biz bu təxribata getməyəcəyik. Bu hökumətin hansısa yazıq, binaba, piyadaların üstünə getməyəcəyik. Biz bu hökumətinin özünün üstünə gələcəyik.